Sumqayıtın 34-cü məhəllə 48/2-nin sakinləri illərdir ki, üzləşdikləri məişət tullantıları səbəbindən antisanitariya vəziyyətindən əziyyət çəkirlər. Bu barədə Sumqayıt TV-yə həmin ərazidə yaşayan sakinlər məlumat veriblər. Sakinlərin sözlərinə görə, sözü gedən məhəllənin insanları antisanitariya və üfunət qoxusundan xəstəliklə üz-üzə qalıblar. Hansı ki, bu ərazidə minlərlə insan yaşayır. Bura Sumqayıtın mərkəzi olduğundan yaşamaq üçün əlverişli olsa da, yaradılan süni əngəllər, o cümlədən antisanitar vəziyyət bizləri çıxılmaz vəziyyətə salıb. Kənardan baxanda bizim məhəllə məişət tullantıları poligonunu xatırladır. Gah bazardan çıxan meyvə tərəvəzin zibilləri, gah da kəsilmiş heyvan başlarını gətirib həyətə atırlar. Bilmirik, bura yaşayış massividir, yoxsa zibil poligonu. Ərazidən nə keçmək olur, nə də maşın saxlamaq. Bazarda çalışanlar maşınlarını gətirib ev 48/2-nin qarşısında saxlayır. Pəncərlərin qabağında kafelər açılıb. Bütün günü söyüş söyürlər. Bu isə insanların haqlı narazılığına səbəb olur. Bilmirik, kimə müraciət edək deyə şikayətçilər bildiriblər. Ümid edirik ki, işıqlandırdığımız məsələ ilə bağlı aidiyyatı qurumlar, xüsusən də Sumqayıt Şəhər Təmizlik Departamenti Məhdud Məsuliyyət Cəmiyyətinin rəhbərliyi yaxın zamanlarda problemin həlli istiqamətində əməli addımlar atacaqlar. Mövzunu diqqətdə saxlayacağıq. Videonu bəyənib kanalımıza abunə olmaqla xəbərləri anında izləyə bilərsiniz.